O Henry. Son yarpak. Washington xiyabanından qəribdə yerləşən kərpic binalardan birində iki rəssam qızın, Sue və Johnson'in studiyası yerləşirdi. Qızların xasiyyət və zövqlərindəki oxşarlıq onları yaxın rəfiqəyə çevirmişdi. Bu hadisə noyabr ayında baş vermişdi. Şəhər böyük bir narahatlıq içindeydi. Həkimlərin pnevmoniya adlandırdıqları xəstəlik bir çox evləri matəmə bürümüşdü. Johnson da bu xəstəliyə tutulmuşdu. Həkimlərin müalicəsi heç bir nəticə vermirdi. Onsuz da zəif olan qız xəstəlikdən daha da solmuşdu. Həyatdan tamamilə əlini üzüb, günlərlə sakitcə yerində uzanır, heç nə yemir, içmir, danışmırdı. Təngə nəfəslikdən boğulur, onu dünyaya bağlayan son ümidlərini də günbəgün itirirdi. Siyunun da qanı qara idi. Rəfiqəsi üçün çox üzülürdü. Bir gün səhər Johnson'ı müalicə edən həkim qayğılı halda Siyuya yaxınlaşıb dedi. Johnson'ın vəziyyəti ağırdı. Bilirsinizmi, imam olmayan yerdə təbabət acizdir. O özü sağalacağına ümid etmir. Bu ümidsizlik verdiyim dərmanların təsirini iki qat azaldır. Mən sizdən rica edirəm. Əgər rəfiqənizin yaşamasını istəyirsinizsə, onun həyatı olan marağını geri qaytarın. Əgər bir gün rəfiqəniz bu soyuq qış günündə sizdən nəyin dəbdə olması barədə soruşsa, hesab edin ki, vəzifənizi yerinə yetirməyə müvəffəq olmuşsunuz. Həkim gedəndən sonra Siyu emalatxanaya gəlib bir xeyli ağladı. Sonra göz yaşlarını sildi, Molbert'i götürüb cəsarətlə Johnson'ın otağına daxil oldu. Johnson yorğanın altında büzüşmüşdü. Xəstəlikdən də çox, ümitsizlikdən solmuş gözlərini pəncərəyə zilləmişdi. Siyunun ürəyi ağrıdı, lakin bir uza vermədi. Molbert'ini qurdu və şəkil çəkməyə başladı. Birdən qulağına pıçıltı səsi gəldi. Tez çarpayıya yaxınlaşdı və diqqətlə qulaq asmağa başladı. Johnson gözlərini geniş açaraq pəncərəyə baxır və tərsinə sayırdı. 12, 11. Bir qədər gözlədikdən sonra yenidən saymağa başladı. 10, 9, 8, 7. Sue pəncərəyə baxdı. Orada saylası nə vardı ki? Yalnız köhnə kərpic binanın divarı və ona sarılmış solmaqda olan sarmaşıq. Hə, nəyə baxırsan? 6, Johnson zəif səslə dedi. Getdikcə daha sürətlə azalır. Hələ 3 gün bundan əvvəl 100-dən çox idi. Ah, bax, biri də düşdü. Artıq 5 dənədir. Axı sən nədən danışırsan? O sarmaşığı görürsən, onun axırıncı yarpağı düşəndə mən də öləcəm. Ha, bu nə mənası söhbətdir? Sarmaşığın yarpaqlarının düşməsi ilə sənin ölməyinin nə əlaqəsi ola bilər? Əksinə, həkim mənə dedi ki, sən tezliklə sağalacaqsan. Bilirəm. Bunların hamısını məni sakitləşdirmək üçün deyirsən. Boş-boş danışma. Yaxşısı budur. Yat, dincəl. Mən Berman'ı çağırmağa gedirəm. Rəsmi tamamlamaq üçün onun köməyinə ehtiyacım var. Qoca Berman aşağı mərtəbədə yaşayırdı. Rəssam idi. Amma bütün ömrü boyu heç bir diqqətə layiq əsər yaratmamışdı. Həmişə bir gün şah əsərini yaradacağından danışsa da,
onu hələ çəkməyə belə başlamamışdı. Siyu Bermanı tapıb ağlaya-ağlaya Johnson'ın düşüncələri haqqında qocaya danışdı. Berman özündən çıxdı. Nə? Bu nə axmaqlıqdır belə? Lənətə gəlmiş sarmaşıqdan tökülən yarpaqlar ölmə necə səbəb ola bilər? İlk dəfədir eşidirəm. Ah, zavallı, balaca Miss Jones'i. Yax, buna son qoymaq lazımdır. Amma necə? Növbəti gün səhər, qısa müddətli yuxudan sonra Suyu gördü ki, Jones'i gözlərini pəncərədən çəkmir. Jones'i onun baxdığı istiqamətə diqqət yetirəndə təəccübləndi. Çox şiddətli yağışdan və güclü küləkdən sonra kərpiç divarda sarmaşığın yeganə, sonuncu yarpağı göründü. Üzücü günə bir gecə də əlavə olundu. Sanki yarpaq ağaca yapışdırılmışdı. Onlar hətta alaqaranlıqda belə yeganə yarpağın kərpiç divara toxunan saplağının üstündə olduğunu görürdülər. Ertəsi gün Jones uzanmış halda uzun müddət yarpağı seyr etdi. Sonra Suyunu çağırdı və onun üçün toyuq bulyonu bişirməsini xahiş etdi. Mən düz eləmirəm, Jones, dedi. Öz ölümünü arzulamaq günahdır. Son yarpaq mənə bunu demək istəyir. Mənə biraz bulyon ver. Amma yox, yox. Əvvəlcə güzgünü gətir. Sonra isə mənə de görüm. İndi nə dəbdədi? Siyu sevincindən özünə yer tapa bilmirdi. Həkimin dedikləri həyata keçmişdi. Təhlükə soğuşmuşdu. Jones artıq sağalmağa başlamışdı. Bir neçə gündən sonra Siyu Jones'ini qucaqlayıb dedi. Sənə bir söz deməliyəm, Jones. Mr. Berman xəstəxanada sətəlcəmdən vəfat etdi. Bəli, bir gün əvvəl qapıçı bədbəxt qocanı öz otağında döşəmənin üstündə uzanmış vəziyyətdə tapıb. Paltarları yamyaş imiş. Heç kim onun belə dəhşətli bir gecədə hara çıxdığını anlaya bilməyib. Yanında fənər, nərdivan, fırça və palitra varmış. Pəncərəyə bax. Sarmaşığın sonuncu yarpağına nəzər sal, əzizim. Güclü küləyin onu yerindən tərpədib qopara bilməməsi səni təəccübləndirmirmi? Bəli, əzizim. Bermanın şah əsəri budur. Onu sonuncu yarpağın düşdüyü həmin gecə yaradıb.